isə salam dostlar, kanalıma xoş gəlmisiniz. Bugünkü vlogumuzda biz İsmayıllı və Qəbələyə gedirik və bu dəfə fərqli bir qrupla gəzinti edəcəm. İlk öncə biz İsmayıllının Baskal kəndinə gedəcəyik. Mən birinci dəfədir bu kənddə olacağam. Daha sonra isə Qəbələnd əyləncə mərkəzinə gedəcəyik. Oradan qayıdışda isə Aşıq Bayramlı su anbarına gedəcəyik və çox maraqlı bir gün keçirdik biz. Ümid edirəm ki, videoda sizin üçün çox maraqlı olacaq. Ona görə də videonu bəyənməyi, kanala abunə olmağı və əgər bu tərz videoların davamını görmək istəyirsinizsə, rəydə qeyd etməyi unutmayın. Hər birinizin fikirləri mənim üçün çox önəmlidir və hər birinizə xoş izləmələr. Gözəl, aşıq eller güzel gözəl. Ay kız, ay kız, kaldım yalgız, doyma yalgız. Ay rəhbər, bir gəl sözlənə, sözlənə. Sen gel sözlənə, sözlənə. İndi isə gəlmişik İsmayıllının Baskal kəndinə. Daha əvvəl gəlmişdim bura. Ne diyeyim, kanala abone olun. Nə istəyirsən deyə bilərsən. Bu kişiler için, bu hanımlar üçündür. Qapıları döyənlər bilərdi ki, içəridə çöldəki xanımdır və ya bəydir. İçəridə ona görə ya xanım açardı, ya bəy açardı qapını. Görürsünüz, yeni informasiyalar öyrənirik. Qəsəbənin hal-hazırda əhalisi 1500-ə yaxın. Dəniz səviyyəsindən 1080 metr yüksəklikdədir. Belə bizim ilahən əlidir. Dediğim gibi 32. 30. illərdə İsmaili rayonun mərkəzi hesab olunmuşdur. Adam əvvəldə artıqdan sonra kənddən sonra qəsəbə adını almışdır. Baş ağrısı olanlar, ürək bulantısı, təhliki şəkəri olanlar, evdə qalanlar, o kənd sakinlərinin orada bulardır. Haydi, bir yanda bir yanda. Biraz alda bir yanda. Burada isə Baskal kəndinə aid kənd məhsulları satılır. Onun balı da var. Çöçə balı var məsəl üçün. Avcı var, bütün balı burada. Öyle bal olur. Az ne olur? Karlamış ballarımız var. İstəsiniz da meşədə o meşə balı var, hansı ki o gedib tapırlar. Şey, erişte ile pişireceğim onu. Bu cavab başqa məsələ. Görürsən? Başında şey gözürür. Bu bir. Neyse. Ne deyir? 150 ala təbii. İki. Sizde hamileli 3 nəfər idi. Hamileli 3 nəfər idi. Yandırırsan da göz değmez. Siz bu ne içindi? Hə, 150. O da üzeriydi. Yo, bu şeydir. Qan durulaşdırıcıdır. Yo, Qanı durulaşdırır. Kanı durlaşdıran budur, gizirtkən. Bu da durulaşdırır, o da durulaşdırır. Gizirtkən salamdır. Bu da yarpızdır. Gül suyu 3 manat, gül doşabı da var. Onu səhər sütə 8-ə verirəm. Bir dənə yoxla sonra. Gül suyu. O nədir? Gül doşabı deyirsiniz. Orada yapılmış. Orada bütündür də. O neçədir? Bu 8. Ha, o biraz bahadır. Suyundan bəlkə... Yo, şeyləməyin. Su var, yaz sadəcə, problem yox. Buradan gül suyu aldım. Qızıl gül suyu. Burada böyle bir yeməkxana var.
Burada isə Baskalın özünə xas olan Baskal halvası satılır. Birinci dəfədir görürəm. Belə bir halvadır. Там еще маленький косик был. Они сказки вместе живут. Он так Burada kəvəvaylar satılır. Yaşa aksesuarlar var. Gidip bakabilirsiniz, alabilirsiniz. Vay, nə qəşəng. Minnoş çok güzeldi. Ben de özüm için bu güzgülerden aldım. Ama bunlar hamısı çok güzeldi. El işləridir, güldan. Görün size kim gösteririm. Keçi Bey. Salam dostlarım. Nuriye Xanımın kanalına abunə olun, like koyun, comment yazın. Kanalımızı birlikdə böyüdək inşallah. İnşallah. Dostlar, İsmail'ı elə bir yerdi ki, orada harda nə tapsan, onu yeyə bilərsən. Bunu yoldan qopartdım, yedim. Ən fokus elə. Niyə fokus eləmir? Neyse. Özüm için qızıl gül qopartdım. Mükemmel ətri var. Çok güzel ətri var, inanılmaz. Bəh bəh.
İndi isə gəlmişik Qəbələnd əyləncə mərkəzinə. Burada karusellərə falan binəcəyik. Mən neçə il öncə gəlmişdim bura. Hardasa bir 10 il öncə. İndi necə dəyişib maraqlıdır mənə. İndi isə Qəbələnd əyləncə mərkəzinə daxil olduq. Qolbaqlarımızı aldıq. Qiyməti 13 manatdır. Burada karusellərə minmək istəyirik. İnşallah boş tapsaq görək. O tərəfə getdilər bizimkilər. Hər şeydə belə uzun növbə var. Nəhayət şeytan çarxına bindik. Şeytan çarxı da bu. Bəli. Qəbələnddə. Qoy bir dənə buradan mənzərəni çəkim, lop yuxarı qalsın. Telefonu sana Bu da olmalı. Bu minnoşa bir... Baxım görüm burada hansı heyvanlar var. Palçıqdır. Bir dənə dovşandır. Burada arı yeşiklər, xalçalar, qəşəng. Ay ya Allah tavşanlara, tavus kuşu çok güzeldi. Wow. Geçen de. Ot verirsiniz. Ay ya oğlum minnoşlar. Bu da geldi. Gel. Al. Buyur. Sen de. Bunun göz rengi ne biləsən? Kırmızıdır. Böyle. 3 defa görürüm kırmızı göz. Vay. Al kırmızı göz. Her yeri deşiblər. Sərsəyə bax hələ. Tavus kuşu harı gizləndi. Kuşu kuşu gel bura. O birisi orada şey gösterir. Hokka veriyor. Kocam onu çekim. Ana var bir tane. Bak görür mü? Ne der çağırar? Kış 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 kış. Nereye? Kuşu kuşu. Nereye bak. Kuşu kuşu çön minnoş çön. Kuşu kuşu. Ben o tarafa çönmürəm də. Haydi burada göster maharetini. Ben oraya dönürəm, bu bura dönür. Buna bak. Nasılsın lan? Ben dovşanım var idi. Adı Savcı idi. Bu da inspektör. Ama niye bu tarafa bakmır? Ya bu tarafa bak görüm. Bakma yalan değil. Wow, maviş. Hokka veriyorsun. Tavşan, ne yemişti sen? Ot yesen. Al. Al. Vay. Nihayet o gül yüzünü gösterdin. Çok güzeldi. İnanılmaz.
Üstündə elə bil ki, göz muncuqları var. Çox gözəldir. Wow, sağ ol. Restoran reklamını nə qəşəng eləyiblər, baxın. Belə balaca bir masa qoyublar. Maket. Bəli dostlar. O gün olsun qarşınıza elə insanlar çıxsın ki, sən mənim ən gözəl təsadüfümsən sözünü ona işlədəsiz və gəlib burada fotosesiya eləyəsiz. Bura Aşıq Bayramlı gölüdür, İsmayıllıda. Daha doğrusu su anbarıdır. Axşam gün batımı isə belə görünür. Bu da mənim lavandalarım. YouTube çəkirəm. Hələ də çıxıb gedə bilməyim maşın. Hasan çok şey lafı da yiyeceksin. Axır sizi gətirdik. Bence avtobus bura gəlsin. Davay oynayın.